Dövlət Gömrük Komitəsində əməliyyat istintaq baş idarəsi əməliyyat idarəsi tərəfindən ölkə ərazisinə qeyri-qanuni yollarla gətirilən küllü miqdarda aksiz markası olmayan siqaretlər aşkarlanıb. İdarəyə Mercedes-Benz markalı avtomobillə küllü miqdarda aksiz markalı siqaretlərin paytaxtda realizə edilməsi barədə əməliyyat məlumatı daxil olub. Məlumat təsdiqini tapdıqdan sonra yaradılan əməliyyat qrupu tərəfindən Azərbaycan vətəndaşının idarə etdiyi həmin avtomobil Bakı şəhəri Yasamal rayonu arasında saxlanılıb və Ona bağış keçirilib. Bağış zamanı avtomobildə ölkəmizə məxsus Axis markası ilə markalanmayan 120 min ədəd müxtəlif markalı siqaretlər tapılıb. Faqla bağlı araşdırma aparılır.